Paytaxtın Nərimanov rayonunda isə yol nəqliyyat hadisəsi baş verib. Qəza daha dəqiq Ziya Bünyadov prospektində qeydə alınıb. Belə ki, Cavid Məmmədov idarə etdiyi Ravon markalı avtomobillə hərəkətdə olan zaman ona naməlum markalı maşın çırpılıb. Qəza zamanı Ravon prospektin yol ayrıcı hissəsinə dəyib. Nəticədə sürücü xəsarət alıb. Qəzanı törədən naməlum avtomobil isə ərazidən uzaqlaşıb. Faktla bağlı araşdırma aparılır.